Salam əziz dostlar. Sizin hamınızı böyük məmnuniyyətlə salamlayıram. Bugün bu gözəl zalda ölkəmiz üçün, vətənimiz üçün əlamətdar olan günlərə təsadüf edən qələbə ilinin qələbə günlərinin ərəfəsində sizinlə görüşürük və bu görüşün səbəbi bizim Yardımlı torbağının şair, yazıcı oğlu Əkbər Rəvanla görüşdü, həm də onun Bəy Namusu kitabının təqdimatıdır. Təqdimata keçməzdən əvvəl çox istərdim ki, Azərbaycanımıza qələbə əzmi gətirən, bizə böyük qələbəni, böyük zəfəri təmin edən əziz şəhidlərimizin ruhunu bir dəqiqəli sükutla yad edək. Allah rəhmət eləsin, çox sağ olun. Bugün bu kitab təqdimatında, yəni Əkbər Rəvanın Bəy Namusu kitabının təqdimatında, bu soyuq qış günündə, qış deməzdim, payız günündə ölkəmizin, ədəbiyyatımızın çox dəyərli simaları yarışıb. Mən onlara təşəkkür edirəm öncə ona görə ki, onlar belə bir havada vaxt tapıb ədəbiyyatımızın xətrinə, insanlıq xətrinə və ehtiram naminə bu məclisə toplaşmışsınız. Bir daha sağ olun, Əkbər Rəvan adına təşəkkür edirəm. Məclisimizdə çox dəyərli qələm sahibləri var, çox mötəbər insanlar var. Bu insanların ədəbiyyata, mədəniyyətə xidməti böyük. Bu məclisi təşkil etdiyinə görə İctimai Nəzarət Koalisiyasının prezidenti, bizim çox hörmətli Rasim Məmmədova təşəkkür edirəm ki, bu belə gözəl bir şərait yaradıb ki, ədəbiyyat adamının, mədəniyyət adamlarının belə bir ortamda bir-birinlə görüşsünlər, ürək sözlərini desinlər, bütün bunlar hamısı bizim mədəniyyətimizin, ədəbiyyatımızın inkişafına xidmət edir. Onu da qeyd edim ki, bu mədəniyyətin, bu incəsənətin, ölkəmizdə olan bu firavanlığın, bu sakitliyin, bu ruhun səbəbkarı olan ölkənin rəhbəri, Alibaş komandanımız Azərbaycan xalqına zəfəri gətirən, Azərbaycan xalqını, torpaqlarını birləşdirən düşmən tapdağından şanlı ordumuzun gücü ilə xilas edən əziz rəhbərimiz, prezidentimiz İlham Əliyevə təşəkkür edirəm. Onun xanımı, xalqımızın sevimli əzi, birinci vitse-prezident Mehriban xanıma da təşəkkür edirəm ki, öz qayğı keçdiyi ilə ordumuzu, əskərlərimizi, qazilərimizi, şəhid ailələrinə diqqətin və qayğısın əsirgəmirlər. Bu bizim vəfa borcumuzdur, bir ziyalı kimi borcumuzdur ki, bu sözləri deyək. Əziz dostlar, mən ilk istərdim ki, bu gözəl məclisdə ilk sözü, əlbəttə kitabları oxumamsınız. Amma bugün kitab oxumaq günüdür. Bugün Əkbər Rəvanın Bəy Namusu kitabı. Dediyim kimi, çox mötəbər bir ad seçib, bəyliyimiz, yəni bu bəy sözü bizə, bizim etnosa mənsub olan bir termindir. Namus sözündə mənasını bilirsiniz. Mən deyərdim ki, ədəbi təcrübəsi az olsa da Əkbər Rəvanın, yəni Yardımlı dağlarında dünyaya gəlir, uzun müddət müəllim işləyir, 32 il məktəb direktoru işləyir, çox vətənpərvər ziyalıdır, vətənə, dövlətçiliyə, çox sədaqətli insandır. Burada şeirlər də var bu kitabda. Yəni siz oxumadığınız üçün mən qısa ekskursu eləmək istəyirəm. Və bu kitabın redaktoru və ön sözün müəllifi olduğum üçün mən Əkbər Rəvanı təbrik elədim. Təcrübəsi olmayan yazıcı olsa da, amma o öz bu povestində milli mənəvi dəyərlərin qorunmasına, o dəyərlərin saxlanmasına xidmət edir. Mən hətta onu dedim ki, burada olan Baba bəy obrazı mənə Cahandar ağanı xatırlatdı. Ötkəm, mərd, namuslu, qeyrətli kişi. Bundan əlavə, burada Azərbaycan parçalanmış yurdumuzun, otaylı butaylı yurdumuzun ağrılarından da bəhs edir. Baxma, yazıcı təcrübəsi az olsa da, böyük, qlobal bir ideya ilə, bir fikirlə bu əsərdə öz bacardığı qədər, yəni mən deyim ki, yüksək peşəkar olmasa bir yazıcı kimi öz ruhunu, öz mövqeyini bildirib. Xoşuma gələn cəhət odur ki,
o yaşadığı bölgenin kalorifin gətirə bilir nəslə. Ən başta şərt olur. İnsan ola bilər ki, nə bilim, qısa nöqsanlar ola bilər. Amma qlobal götürəndə çox gözəl bir iş görüb, çox gözəl bir əsər ortaya qoyub. Ona görə sizin adınızı öz adıma təbrik edirəm. İstərdim ki, ilk Erdoğanı uzun müddət ədəbi və mədəniyyətimizin inkişafında xidmətləri olan Azərbaycan Mədəniyyət və İncəsənət Universitetinin doçenti, Gəncin Əşkərin direktoru Adil Abdullayevə sözü verim. Həyatda iz qoyub getmək hər adama nəsib olur. Bu kişi ilk tanışdığımızı, bizim bircədə səhvimiz var ki, əsəri oxumamışıq, gələk oxuyardı, onun haqqında fikirlərimizi bildirərdik. Ancaq biz onu deyə bilərdik ki, Əkbər müəllim indidən özünə başlaşıb qoyub. Təbrik edirəm. Kitabın mən tərtibatından danışa bilərəm. Çox gözəl nəfis tərtibatdadır. Bütün mən qaydalarına baxıram bayaqdan. Çox səliqəli nəfis tərtibatda çap olunur. Allah qoysa oxuyarıq mətbuatda öz sözümüzü deyərik. Təbrik edirik. Sizi qələminiz it olsun. Daha sizdən yeni əsərlər gözləyirik. Sağ olun. Mən bir şey okudum Söz qəzetində. Söz qəzetində mənlə qonşu kabinetdə əyləşir. Arif Husan, çox görkəmli bir şairdir, jurnalistdir. Həddindən artıq sözə qarşı namuslu bir şəxsiyyətdir. Sözün üstündə əsən insandır. Bu zamana da hər şeyin baha, sözün ucuz olduğu bir dövrdə. Sözə bu qədər sevgi, məhəbbət bəsləyən insanlarla mən fəxr edirəm. Sevinirəm ki, Adil müəllim, Arif müəllim, Arif Musa, gözəl şairimiz, jurnalistimiz. Bu cür insanların çiynindədir bir ədəbiyyatımızın, sözümüzün çəkisi. Saflıq, səmimiyyət. Çox istərdim ki, bu bəy namusu kitabı haqqında oxumasa da, bizim Əkbər Rəvanı öz ürək sözlərindəsin, bir təcrübəli şair, jurnalist kimi, bir qəzet redaktoru kimi, Adil Musa Söz qəzetinin baş redaktorudur. Arun məlum, buyurun. Kitab təqdimatı kitab müzakirəsi deyil, kitabın təqdimatıdır. Təqdimatda onun həmən şahidin, həm öz fikirləri, yadancı şəxsində, yazışında ola bilər, fərqi yox. Deməklər, bir də ki, onu təqdim edən kitab haqqında öz rəyini deyir ki, o, və bizdə o kitabın tezliklə alıb oxumasını həvəsləndirir. Kitab təqdimatı budur. Bu baxımdan Balayar müəllim çox gözəl izahını verdi. Bizdə bu kitaba qarşı maraq yaratdı. Və ancaq mən bizə şey demək bilmədim. Böyük şairimiz Məmməd Araz deyir ki, birindən soruşdum şairəm mi mən? Özüm ki, özümü öyə bilmərəm. Cavabı asanca qopdu dilindən. Hələ ölməmsən, deyə bilmərəm. Amma zaman elə bir zamandır ki, bu gün insan ölümü ilə yox, ölməzliyi ilə, diriliyi ilə o sözü sübuta yetirsin və onun əsərləri dil açır. Desin ki, həqiqətən, Əkbər müəllim şair, qələb sahibi və bu baxımdan, bu ümidlə bu kitabı əllərində sakit bir güşədə çəkilib oxumaq arzusu ilə sözümü bitirirəm. Sağ olun. Söz meydanında, həyat meydanında, cəmiyyətdə sözü olan, çəkisi olan insanlar var və onlar zərqərinin zərgərdirlər deyiblər. Məclis olur, görürsən, zalda 300-100 adam var, ürəklərində söz yoxdur. Mən sizin ürəklərinizə heyranam ki, o ürəyə ki, onların sözü var. O söz sevgidir. İnsanın birbirinə sevgisi olanda, danışa bilməyəndə də baxışları danışır. O sakit baxışlarla. Təşəkkür edirəm bu geniş ürəklərinizə görə. Bu məclisdə, bu yaxınlarda elə onun dünənərək bir çox təsirləndiyim bir kitab idi. Kitabın, daha doğrusu redaktasiyona baxdım, bizim çox dəyərli ziyalımız, axsaqqalımız, hacı,
polkovniyi, bütün bu güzel keyfiyetleri özünde birleştiren bizim Sabir Nemetzade'ye sözü. Sabir müəllim, belə götürəydə Şirvan torpağının bütünü de Azərbaycanın derdim, qədim Azərbaycanın. Şirvan Şahlar övrünü Azərbaycan, mədəniyyətimizin beşi olan Şamağı torpağının, sarı torpağın getirməsi. Elə deyilmi? Sabir müəllim, hazır buyurun. Əşbər müəllim, mən bir yazmam, bir Gürcü yazısı var. Onun eksi bir tane hikayesi var. Bu hikayeyle onu koyuyorlar klasi yazısı. Bir tane hikaye göre onu klasi yazısı adı verirler. Söz geçti, söz yazdılar. Ben konservatoriyada müəllim işlerim. Müəllim Bedu'da hem de konservatoriyada. Gördüm bir yaşlı kadın girdi içeri. Durdum, özümü yapıştırdım, durdum ayağım. Dedim, yarın nazirliğine yoklama geldi. Durdum, dedim, buyurun hanım, ne lazımdı be? Dedim, ben benim bakışta ne gecişmişim. Sen de bir tələbədin. Ben de deyirəm, yarın yuxarıdan geldim. Yani demek istedim ki, yazma heç vaxt gez deyil. Peki kimsə əlinə qələm alırsa, demək onun ürəyi çok güzel, çok güzel, nazik, zərifdir. Belə adamları sevmək lazım, demək düşünmək qabiliyyəti var. Qısa deyim sizə, Əkbər müəllim, sizə uğurlar arzulayırıq. Nə lazım olsa biz sizə kömək eləməyə, həm maddi, həm mənəvi cəhətdən kömək eləməyə hazır. Sağ olun. Burada hər kəsin ürəyində sizə qarşı, sözə qarşı bir sevgi var. Ədəbiyyata qarşı bir sevgi. O sevgi, valla, Hacı Düz dedi ki, bir adam bir misra ömründə yazırsa, o pis adam ola bilməz. Bu məclisin əziyyətin çəkən, bu məclisin ərsəyə gəlməndə xidmətləri böyük olan, məni Əkbər müəllimlə tanış edən, bu məclisdə iki rəvan var. Ona görə məclisimiz rəvan gedir. Bizim çox dəyərli şairəmiz, Yurt Jurnalının redaktor mavini, bütün ümumi işlər üzrə, hörmətli Püstə xanım rəvana sözü verir. Püstə xanım, buyurun. Rəvan müəllimin çok güzel Əkbər müəllimin şiirleri var, hekayeleri var. Allah canı sağlık versin. Mən bugünləri onun bir şiirin, eylə şiirin oxuyacağım. Allah mənə aman eylə, şirin şəkər badam eylə, cana dəyən qadaları, yara dəyən bəlam eylə. Hər işimi rəvan eylə, lazım bilsəm cavan eylə, sözü ötgəm insan olur, yaddaşlarda qalan eylə. İmkan vermə, baş ağrıdım, bir kimsəyə daş da atım, yatanları da oyadım, səhv işimi yalan eylə. Səhvim çinkit günahımdan, özüm dayan penahımda, əf istərəm varlığından, səhvsiz Əkbər rəvan eylə. Sizin bu kitabınız axırıncı olmasın, axırıncı olsun Əkbər müəllim. Allah can sağlığı versin. Təşəkkür edirəm. Bu ədəbiyyata minnətsiz xidmət edən, bu əzabın altına çinini verən, neçə-neçə gecikmiş imzaları üzə çıxaran təhdik jurnallardan biri də Xəzan jurnalı, Xəzan Ədəbi Bədii Publistik jurnalıdır. Xəzan jurnalının baş redaktoru Əli bəy Azəri bizim məclisdə iştirak edir. Onun ədəbiyyat qarşısında xidmətləri çox böyükdür. Həm insan kimi, şəxsiyyət kimi, həm də bir ədəbiyyat adamı, yazıcı kimi dəyərli insandır. Əli bəy, buyurun. Bu günləri Azərbaycan ədəbiyyatında da yüksək bir canlanma var. Və bu canlanmada da Balayar Sadiqin müstəsna xidmətləri var. Ona istinadən mən də müəyyən hərəkətlər edirəm, öyrənirəm və bölgələrimizdə olan bir çox imzalar var ki, Balayar mənim qeyd elədiyi kimi onların da üzə çıxmasına çalışırıq. Çünki ulu yaradan əgər kiməsə istedad, talant veribsə, o bu və ya digər formada nə vaxtsa üzə çıxacaq. Bugün təşəkkür edirəm ki, Əkbər Rəvanla da məni tanış elədi, onun imzasında. Eşitdim, yaradıcılığı ilə də yəqin ki, yaxın vaxtlarda tanış olacağım. Əkbər Rəvanın kitabına
ötərci də olsa öz gəldirdim və orada müəyyən sətirlər istər istəməz mənə oxusunladı. İnsanda ola bilər ki, əvvəllər yaradıcılığıyla məşğul olmuyor, yazmıyor, üzə çıxartmıyor. Bu, Azərbaycan milli mentalitetinə xas olan şeydir. Çünki çoxları, ümzaların çoxları ilə rastlaşanda görürük ki, gənclik yaşlarında yazıb yaratmırlar, ya yazdıqlarını gizlin saxlayırlar, ya yazdıqlarını sonra məhv edirlər. Ancaq o his ki, insanın beynində hakimdir, o nə vaxtsa onu yazıb üzə çıxartacaq. Bəy namusu povesti mövzunun özünə yanaşdığı kimi çox mükəmməl bir mövzudur. Və bu mükəmməl mövzunu da hər bir qələm sahibi istəsə belə yazıb ortaya çıxarda bilməz. Yəni, burada bu təhqiq olunması, öyrəniləsi, təhlil olunması bir əsərdir. Mən belə adından da gördüm və sətirlərdən də bunu tutdum. Bizim milli xüsusiyyətimizə xas olan bir mövzudur. Bilirsiniz ki, bizdə bəy titulu, bəy müraciət forması Azərbaycanda sözünə bütöv, sözü ötkən, sözü qanundan da kəsərli olan kişilərə deyilib və ortada müstəqillik qazanan dövrdə biz çalışdıq ki, o bəy titulun bərpa edək və bu günlərdə çalışmaqdayıq və mənim də məhz o təxəllüsü götürməkdə məhz elə buna yarınmaq kimi necə deyərlər, bu sözü bütövlüyün, verdiyin sözə əməl eləməyin həyata keçirmək kimi yanaşmışam. Və burada da görünür ki, o baba bəy və onun ətrafında olan digər kişilər ona yarınmağa çalışırlar, verdikləri sözə, yanaşdıqları işə bir necə deyərlər, əsl kişi kimi, əsl Azərbaycan kişisi kimi, əsl Azərbaycan bəyi kimi yanaşmağa götürürlər və bu da bir cəmiyyət üçün nümunədir, yəni adi bir əsər deyil, bir cəmiyyət üçün bir mesajdır, bir çağırışdır, bir nümunədir və qadınlarımız arasında da bu cür sözü bütövlər az deyil, xanım xatınla bərabər bizdə bəyim deyim forması da var bizim milli mentalitetimizə xas və onu da qeyd edeyim ki, Məhəmməd İslam dünyamızın banisidir. Məhəmməd Peyğəmbərin adıdır. Biz Azərbaycanlılar ondan da ən üstün formada yaratmağa çalışmışıq. Bəy Məmməd adını gətirmişik, milliləşdirmişik. Hətta qadınlar arasında da, indi bilmirəm, qoyurlar, qoymurlar bu adı. Bəy Sultan deyilən bir adı var, o da yaşatmaqdır. Əkbər Rəvan, mən sizə təşəkkür edirəm ki, gec də olsa belə bir əsər ərsəyə gətirmişsiniz, ortaya çıxartmışsınız. Və digər qardaşlarımız qeyd elədiyi kimi oxuyacaq və sözümüzü də mətbuatda deyəcəyik. Sizə uğurlar arzulayıram. Azərbaycan cəmiyyətinə, Azərbaycan mədəniyyətinə, mətbuatına hər tərəfli xidmət edən, dostluqda sədaqətli, insanlıqda möhtəbər, təqvalı, imanlı, necə deyib, o qədər doğmalı ki, hamınız doğmasınız, hər doğmanın öz yeri var. Səda televiziyasının təsisçisi, baş redaktoru, canım səndisin, Haqqın Sədası qəzetin baş redaktoru, Molla Nəsrin 21-ci əsr jurnalının baş redaktoru, çox mütəbər dostum, doğrudan layiqətli dostum, şair qardaşım Mehman Göytəpəliyə söz verirəm. Buyurun, Mehman. Hər birinizi salamlayıram. Harada Balaya Sadiq nəfəsi gəlir, orada poeziya var, orada ədəbi mühit var. Həqiqətən Balaya Sadiqi özünə tərifləmək istəməzdim, amma deməmək də olmur. Bu, haradasa bir iki ilə yaxın ki, pandemiya bizi cəmiyyətdən uzaqlaşdırır. Mən özüm belə məclisləri çox sevirəm. Elə bil, orada rahatlanıram, rahatlıq tapıram. Biz poeziyanın nəfəs alan insanları hamımız. Balaya müəllim, mənə söz verdiyiniz üçün çox sağ olun. Siz mənə çox qəlbən yaxın adamsınız, həqiqətən də. Söz yox, pandemi bizi bir-birimizdən biraz uzaq salıb, amma ümid edirəm ki, Allah qoysa, yenə əvvəlki kimi bizim o Səda televiziyasını şərəfləndirəcəksiniz. Ümumiyyətlə, Səda televiziyasını biz açanda məqsədimiz olub ki, qələm adamların orada həmi təqdimatları, həmi
şiirlərini orada səsləndirək, yəni tanımayanları orada tanıtdıraq, tanıyanları şərəfləndirək. İnşallah bu belə də olacaq. Buradan sizin hamınıza çatdırıram ki, ikinci mərtəbədə Səhət Televiziyası redaksiyası yerləşir. Bütün qələm adamlarının üzünə ora açıqdır. Hər vaxt tədbir keçirilə bilərlər, hər vaxt belə təqdimatların da, yəni Balayar Sadiqin iştirakı, Balayar Sadiq bizim orada ədəbi verilişin baş direktoru, yəni aparıcısıdır. Ona müraciət edib, bütün verilişlərinizi orada işıqlandıra bilərsiniz, canlı efirdə. Qaldı keçdi, Əkbər Rəvan qardaşımızı mən tanımamışam bu günəcən. İnşallah Allahın köməklə mən onun kitabını oxuyacam. Oxuyandan sonra sevəcəm, yəqin ki, çünki onun haqqında danışdılar, söz yox, kitabları da mən oxumamışam. Sizə uğurlar diləyirəm, gözəl qardaşım. İnandıram ki, bu axırımız olmayacaq bu kitabımız. Sizin kitabınız inşallah gələcəkdə biz Səhət Televiziyasında da işıqlandıracaq. Hamıza təşəkkür edirəm, Hüseyin Qalar Sədiq. Sizə təşəkkür edirəm, sağ olun, var olun. Bugün ədəbiyyatda doğrudan ədəbi, bədii mətnin içinə girə bilən, öz təfəkkürü ilə, öz poetik qüdrəti ilə insanları, ümumiyyət ədəbiyyatımıza heyrət doğura bilən söz adamlardan biridir Hikmət Məlikzadə. Hikmət Məlikzadə, onu görəndə Xaqani Seyləzim deyirəm. Çünki Şirvan yurdunun, yəni bura, bu Şamaxı, Azərbaycan mədəniyyətinin paytaxtıdır. İstəsəydi, istəməsəydi, çox yer var, amma o, necə deyim, təfəkkür tərzi baxımdan deyirəm. Hikmət Əlim, buyur qardaş. Balar mənim, siz mənasız işlərimizi atmazsınız. Çünki biz sizin təfəkkürünüzə, ədəbi qayənizə, hələ illər əvvəldən bələdik. Əgər bugün hörmətli Əkbər Rəvanın bu təqdimat mərasimində bu, belə deyək, qəbirdən ürək sözlərinizi ifadə edirsinizsə, demək o kitabın içində və Əkbər Rəvanın ədəbi düşüncəsində nələrsə var. Əlbəttə, yardımlı, saf havası, təmiz, belə deyək, insanları olan bir ölkədir. Oradan bizim tanıdığımız görkəmli qələm adamlar çıxıb, məsələn, Xatirə Fərəcli, Rafiq Mirzə, İdris Babayev və digərlər, adlarını unutduğum digərlər. Əkbər müəllim, siz də həmin o şəxslərdən birisiniz. Bugün sizin kitabınızın işinə toplaşmışıq. Kitab təqdimatı və hörmətli Arif Musa dediyi kimi, təqdimat mərasimidir. Hər kitabın təqdimat mərasimində bizim əsas məqsədimiz, qayəmiz o şəxsi təbrik etmək olur. Bu münasibətlə mən də sürəkdən təbrik edirəm. İnanıram ki, sizin bəy namusu kitabınız haqqında mən də öz qələmimi işə salacam. Bu qələm nə deyəcək, nə deməyəcək artıq o zamanın işidir. Bütün bu işlərin müqabilində Balayar müəllim sizə başda olmaqla bütün əziyyəti keçən hər kəsə təşəkkür edirəm və bir daha Əkbər müəllim sizi təbrik edirəm. Yardımlı torpağı böyük şəxsiyyətlər yetirir. Həm dini baxımdan, həm milli müstəqilliyin inşalı baxımından. İndi bugün müəllim dedi, bəli, Sabir Üstəmxanlı xalq şairimiz, böyük sənətkarımız, Azərbaycan müstəqilliyinin əldə olunmasına xidmətləri olan böyük bir ziyalımızdır, böyük bir aydınımızdır. Onun adını bu məclisə çəkməmək mənə elə gəlir ki, biraz bizə uğur gətirən şeydir. Biz oğullarımızı özümüz, onlar bizi görməsələr də bizim onları görmə borcumuzdur. Sonra onu da deyim ki, bir Mahmud Fəttayev, nə bilim, öyündə bir şeydir. Bizim ki, insanlar müqəddəsliklərini çevirir. Onların hansı ictimai siyasi əqidəyə xidmət eləməyi biz üçün önəmli deyil. Biz insanları onların şəxsiyyətinə görə tanıyırıq. Bugün Ali Məclisin sədr malını da sizin yerinizdir, elə deyil mi? Pərayim Məllim. Pəzayim Məllim. Bu da o rayonun qazandığı bir uğur sayırım mən. Yəni o rayonun, o dağların saflığından, o bulaqların saf suyundan içiblər. Eləsi var öz yurdun obasını tanıyır, Adil Məllim. Eləsi var obanı unutma. Mən sizə deyim də, bu Şirvan alimdə deyirəm ki, siz xoşbəxt adamsınız. Valla bu, niyə ədəbiyyatımız inkişaf eləmir? Çünki Şirvan mühitində diqqət az olur. İndi orada böyük sənətkarlar var. Orada sözü xırdalayanlar, sözün incəliyinə vara bilənlər, irfan əhli var, muğamata vara bilən var, onun incəliyin, musiqin incəliyi duya bilən insan var. O, biz onu deyək, kim nə miqdar olsa əhlin elər, ol miqdarı söz. Bəli, söz qədrini bilənlər sözə qiymət verməlidir. İrfan, ədəb, elm, kəlam varsa, orada
Hacı İlhan Qurbanoğlu var. Orada mənəviyyat var. Çox dəyərli insandır Hacı İlhan. Çox işıqlı insandır. Bizi insanlar var, həcə gedirlər, təqvaları yox, imanları yoxdur, yalandan gedirlər. Amma bu insanın imanı bütövdür, imanı işıqlı, bütöv olan insanın ədəbiyyata da, dosta da, şəxsiyyətə də, dövlətə də, onun rəhbərinin də münasibəti sağlam olur. Hacı, buyurun, söz sizin. Mənə söz verdiyinizə görə sizə təşəkkür edirəm, Qalar müəllim. Doğrudan da siz mənə bu təklifi irəli sürəndə ki, kitab təqdimatı olacaq, mən düşünmədən bu təklifi qəbul elədim. Nəyə görə ki, bəyək mənim dəyərli qardaşım burada çıxış elədi, dedi ki, oradakı Balayar Sadıqın imzası var, adı var, biz tərəddüd eləmədən o təklifi qəbul eləyib gəlmişik və belə bir gözəl insanla da bugün tanış olmağıma mən çox şad oldum. Rəvanımız var idi, bir dənə də rəvanımız oldu. Bu rəvan nə rəvan? Bəli, Əkbər rəvan. Mən sizə, Əkbər müəllim, uzun ömür, can sağlığı, yaradıcılıq arzuluyuram ki, bəli, məndən öncə çıxış edənlər çox gözəl qeyd elədilər ki, hər getməz insan hansı yaşında istəsə, yəni yaradıcılıqla məşğul ola bilər, öz töhfəsini ədəbiyyatımıza, cəmiyyətimizə verə bilər. Və bizlər də zaman-zaman müxtəlif yaşlarda gəlirik və böyük bu şair ordusu qarşısında öz sözümüzü qısıla-qısıla da olsa, az da olsa deyirik və az deməyimizə baxmayaraq böyük də dəyər alırıq. Bu da o şairlərin böyüklüyüdür. Doğrudan da biz bu günləri bu kitabın təqdimatına yığışmışıq. Hələ kitab barəsində heç bir söz deyə bilmərik. Yəni kitabın özünün tərtibatı və sizin gözəlliyiniz, sizin səmimiyyətiniz bu kitabın gözəl olduğuna bir zəmindir. Mən ümidvaram ki, bundan sonra da siz gözəl-gözəl kitablar nəşr etdirib cəmiyyətə təqdim edəsiniz. Bəli, Balayar müəllim çox doğru qeyd elədi. Yəni, Azərbaycanda və Türk dünyasında yazarlar çoxdur, istər şeir. Mən həm hekayələr yazıram, həm şeir, tək-tək qəzəllərim də var. Amma kəlam janrında, Türk dünyasında, müasir Türk dünyasında kəlam janrı yazan yəni adamlar çox az-az olar. O sahədə də öz qələmimi azdan çoxdan sınamışam və Facebook səhifələrində də həftədə bir dəfə olaraq paylaşımlar edirəm. Siz tərəfdən də, siz dayarlı oxucular tərəfindən də müsbət rəylər alıram. İmam Sadiq əleyhissalam deyir ki, sözünüzü də sərvətiniz kimi qoruyun, hər yetənə xərcləməyin. Söz də ağac kimi calaq götürər, sözü düz calayan bəhrəsin görər. Bu da mənim dediyimdir. Haq deyən olarsa dil də, dodaq da, cəvahir axtarma daşda, torpaqda. Mən sözə, danışığa, nitqə belə yəni, münasibət bildirirəm öz kəlamımla. Bəzi insanlar görərsən şana şöhrətə, variyyətə alüdə olanlar toplayarlar, amma bizim kimi insanlar da sözə dəyər veririk. Sözə Allah dəyər verib. Allah Taala kainatı o sözü ilə yaratdı və inşallah ki, zaman-zaman gedəcək, qiyamət günü yaxınlaşanda da öz sözü ilə də kainatına sonluq verəcəkdir və yeganə olaraq tək Allah qalacaq. Əkbər müəllim elə bir torpaqdandır ki, bəli, o torpaq və qeyd olunduğu kimi gözəl yaradıcı insanlar, gözəl ziyalılar yetişdirib, təbii ki, bu da o torpağın insanların namuslu, qeyrətli olmasından, təbiətindən irəli gəlir ki, o da həmən bir ruh olaraq Əkbər müəllimin ruhuna Seyid Süleymanın adı çəkilmədi burada. Seyid Süleyman poeziyası çox görkəmli bir poeziyadır. İdris müəllimdir və bir sıra insanlar var ki, o torpaqdan çıxıb ki, biz sevə-sevə onlarla həm dostluq eləyirik, həm də onların poeziyasının vurğunuyum. Əkbər müəllim, ümidvaram ki, biz sizin də kitabınızı sevə-sevə oxuyacaq. İnşallah ki, gələcəkdə də öz sözümüzü deyəcəyik. Mən sizə uğurlar arzulayıram. Və təşəkkür edirəm Balayar müəllimə ki, bir daha mən bu müəllisə dəvət edirəm. Allah sizdən razı olsun. Bizim Yurt jurnalı, Yurt Ədəbi Bədii İlmi Pozitiv jurnal, özünə görə mövqeyi olan ədəbi, yəni ictimai, həm də siyasi mövqeyi olan bir jurnaldır.
Bu jurnalın necə deyim, cəmiyyətdə biraz da təbliğ olunmasından əlavə bu jurnalın səviyyəli çıxmasında xüsusi xidmətləri olan jurnalın redaktoru Arzu Heydarovadır. Arzu Heydarova bizim elə bəlli ölkənin ziyalısıdır. Onu mən ondan çox fəxr edirəm. Arzu xanım həm şair kimi, həm publisist kimi, xüsusən onun o çəkləri, son dövrə yazdığı şeirləri məxsusidir. Ən önəmli cəhətlərindən biri də odur ki, öz mövqeyində həmişə durur. Arzu xanımda güzəşt yoxdur. Nə mənada? Haqq tərəfində. Biz bəzən indi deyirik ki, əşi tər yola verir, amma Arzu xanım deyir. Arzu xanım da dəqiqədən çox güclü redaktor və korrektor işini bilən bir redaktordur. Arzu xanım, mənə elə gəlir ki, söz sizə verməmək. Arzu xanımın həm də Facebook-da izləyə bilərsiniz. Arzu xanımın çox gözəl qiraətləri var, qiraətçi dəmlər, çox məxməri, gözəl səsi var. İstərdim ki, indi burada birbaşa oxuya bilə bilməz, hər halda Rəvanın, bizim Əkbər Rəvanın olmasa da, Arzu xanım, istədiyiniz bir şeiri deyə bilərsiniz, bizim həm də ruhumuz dincəlsin deyə. Çaşdırma sən məni dünya. Dünya, sənin hər üzüm var. Çaşdırma sən məni dünya. Kinin, qorxun, zülümün var. Çaşdırma sən məni dünya. Baş əymədim heç bir əmrə. Ədalətsiz nakəslərə. Özüm tapdım dərdə çarə. Çaşdırma sən məni dünya. Duman tutsa hər yanımı, qüssə üzməz bu canımı, itirmədən gümanımı, çaşdırma sən məni, dünya. Dərdim ağlar heç girməz, arzularım heç yerməz, üzüm gülər, qəm eləməz, çaşdırma sən məni, dünya. Birinciyəm, həm sədəfəm, şər olana bir hədəfəm. Haqqı deyən pir bəndəyəm. Çaşdırma sən məni, dünya. İçimdə min can yaşatdım. Nə qaldırdım, nə qanatdım. Tanrı eşqin güc qazandım. Çaşdırma sən məni, dünya. Çaşdırma sən məni, dünya. Yurt kollektivinin hər bir üzvünə, Balayar müəllimə təkrar təşəkkür edirəm dəvət üçün. Çox sağ olun, dinlədiyiniz üçün də hər biriniz. Elə imzalar var ki, məsələn, onu ədəbiyyat adamları tanıyır. Amma elə imzalar, elə ədəbi ictimai fikir tarixində imzası xətti olan, aktiv olan imzalar da var. Məsələn, Aydın xanı tanımayan yoxdur. Həm elit camiyədə, həm ədəbi mühitdə. Aydın xan Azərbaycanın bir nömrəli kulturoloqudur. İnternet kitabxana sistemini ölkədə yaradan, internetlə bizim kitablarımızı dünya arenasına çıxaran, burada onun saytına girib öz kitabını orada görsün, Amerikada da onu oxuya bilərlər. Böyük məmnuniyyətlə mədəniyyətimizin, incəsənətimizin inkişafında, ədəbiyyatımızın inkişafında xidmətləri olan həm bir QHT rəhbəridir, həm ədəbiyyat qəzinin şöbə müdiridir. Amma mənə elə gəlib bir ad bəsirir, Aydın xan. O mədəniyyətimizin xanıdır, incəsənətimizin xanıdır. Kulturoloq buyursun. Hər vaxtınız xeyir, ədəbiyyat adamlarının arasında olmaq hər zaman olduğu kimi zövq vericidir. Dünyaya bir poetik baxış əks etdirmək çox önəmli, çox maraqlı bir hadisədir. Ona görə də Əkbər bəy, sizi mən təbrik edirəm. Kitab çıxmaq münasibəti ilə Bəy Namusu, bu əslində biz Sabir Rüstəmxanlının əsərlərində, Ömür kitabından o bəylik, ağalıq, Azərbaycan elitası ki var, onların hər sözünə bir söz qoşuban kütlə, mənasız insanlar, başı çıxıb çıxmayan savadsız insanlar ki, Mirzə Cəlli daşlamışdılar, o Xudayar bəyi yazıb xalq üçün qoyub getmişdi, Danabaş kəndini yazmışdı. Və yaxud Sabirin satirasına görə, Nəriman Nərimanın əsərlərinə görə və digərlərinə görə, hələ Hüseyin Zavidin güllələnməsi, sürgünə göndərilməsi, Müşfiqin güllələnməsi gibi. Belə bir tədbirin məhz Bakıda keçirilməsi çox önəmlidir. Mən bilirəm, Balayar müəllim aktiv, bəlkə də məndən sonra ən çox ədəbiyyat hadisələrini, mədəniyyət hadisələrini təşkil edən bir şəxsdir. Həm jurnal buraxır, həm buraxdığı o kitabları
yani onun redaktesiyle, kömeliyle mene gönderir ki, Aydın Xan mənim bunu kitabxanada yerleştirin, bunu eləyin, bunu kömək edin. Eyni zamanda biz bu Rasim Məmmədovun salamını sizə göndermek istəyirəm. Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin vice prezidenti, indi hal-hazırda Türkiyədə şəhiddə deyəndə ki, yaralı qazilərimizin yanındadır, canlı yayında yəni ki, görəcəksiniz. Vallahi mən xüsusi salamımı çatdırmağı istədim. Çünki Mədəniyyət Evi məhz onun üçün yaranıb ki, sizin kimi şairlər, yazıçılar burada öz tədbirlərini keçirə bilsinlər. Bu baxımdan da mən müəllifi təbrik edirəm. Əlbəttə ki, marağımda varam ki, kitabxanada Əkbər bəyin də kitabı olsun. Çünki bu kitab bildiyim qədər də 500-dən yuxarı olmaz. Yardımlının elə bir kəndi, sizin kəndin adı nədir? Mirimli kəndi elə 1500 adam. Əgər qohum əqrəbaya paylasa, kitab qutardı getdi. Amma Yardımlı, Lerik, Şərur, Quba fərqi yoxdur. Dünyanın hər yerində olan, New York'da, Kaliforniya'da və yaxud Avstraliyada olan Azərbaycanlı, Azərbaycan dilini öyrənmək istəyən, Azərbaycan şünaslıqla məşğul olan şəxsdə bu və sizin əlinizdə və sizin özünüzün kitablarını görmək istəsə, oxumaq istəsə, ani bir kitabxanətə girib və yaxud Axundov kitabxanasına, elektron variantına girib, Prezident Az kitabxanasına girib, bir düymə ilə onu indirib oxuya bilər. Ona görə də biz zəmanə ilə ayaqlaşmağı bacarmalıyıq. Bəzən kitab adamlarını elektron internet dünyasına gətirmək çətin idi. Amma incimeyin, bizim hamımız sizinlə birlikdə bir iki mərhələ gerideyik. Yəni Facebook-da artıq sizin nəvələriniz, sizin uşaqlarınız oturmur. Instagram-da da artıq oturmur. Onlar artıq ya YouTube-dadırlar, ya da ki TikTok-dadırlar, ya da başqa digər platformalarda. Ona görə də istərdim ki, siz yazıçılar da biraz tez olun. İndi bu xanım deyəsə şeiri oxudu, mən bilən Facebook-da mən də bir ikisini görmüşdüm. Öz şeirlərinizi oxuyun, yerləşdirin Facebook-a, yerləşdirin YouTube kanallarına, yerləşdirin TikTok-a, utanmayın. Siz TikTok-da öz şeirlərinizi yerləşdirməsəniz, orada uşaqlarımız gic-gic saytlara girib baxacaq elə. Biz tənqid edirik. Bax, biz deyirik ki, TikTok uşaqların da tərbiyyəçi şeylərə baxılar və s. Siz nə yerləşdirmişsiniz? Biz nə yerləşdirmişik balaya mənim orada? Doğru. Biz nəsə öz şeirimizi, öz düşüncəmizi, fikrimizi yerləşdirilmişik ki, bizim xaricdə yaşayan, daxilde yaşayan uşaqlarımız ora gidib oxumurlar. Məsələn, mən internet jurnalistikasından 2009-cu ildə Xəzər Üniversitesində xüsusi bir fənd açmışdım. Bax, mən bunu nə üçün deyirəm? Çünki həmişə imkan olmurdu adamlarla görüşmək, özü bilirsiniz. Fənd açmışdım, internet jurnalistikası və yeni media. O vaxtı yalvarırdım adamlara ki, gəlin Facebook-a daxil olun. Qızlar deyirlər ki, atamız bizi öldürər, oğlum, qardaşlarımız başımızı kəsər. Deyirəm, əgər sən tərbiyəlisənsə, tərbiyəli adamlar sən elektron dostluğunda varsa, ata ya qardaş sənə nə edə bilər? Düzdürmü? Yəni, bu baxın, indi şairlərə yazsa öz müddür deyirəm ki, öz əsərlərinizi, öz fikirlərinizi yalnız kitabla məhdudlaşdırmayın. Bu yaxşıdır, amma bu artıq tarixdir. Yəni, təsəvvür ki, biz Nizam Gəncəvinin divanını gedib Əli Əzvanisi də tapıb oxumuruq ki, o mütəxəssis oxuyur. Bu artıq tarixdir. Nə qədər istəsək də, nə qədər şey eləsək də, düzdürmü mənim? Yəni, müəllim özü bilir, hətta yardımlığın kəndində belə hər kəsin əlində smartfondur sizdən kimi. Dərslər də indi smartfonla olur, virtual olur, elektron olur. Ona görə də biraz yenilənək və tezləşdirək. Əkbər müəllim, mən sizə yaradıcı uğurları arzulayıram. Təşəkkür edirəm bir daha. Minnətdaram hər birinə yaradıcı uğurları. Və bizim 20 yanvara başlanan azadlıq. Belə bir kitabımız çıxıb, toplumumuz çıxıb, mən sizə hədiyə eləmək istəyirəm. Bilirsiniz ki, 20 yanvar bizim qəhrəmanlıq tariximizdir və yardımlı Sabir Rüstəm xanlının simasında, şəhid olanların simasında dövlət müstəqilliyi üçün çalışan önəmli torpaqlarımızdan biridir. Bilirsiniz ki, sərhəddir. Ona görə də xahiş edirəm bizim kitabı öz məktəb kitabxanınızda yerləşdirin ki, insanlar da oxusunlar. Sağ olun. Sözü mən İctimai Nəzarət Koalisiyasının əməkdaşı Nəzəkət xanıma verir. Nəzəkət xanım, buyurun. Elə tədbir başlamamışdan Əkbər müəllimlə burada tanış olduq. İlk kitabını bizə təqdim elədi. Və yardımlıdan olmağımız məni çox sevindirdi. Çünki hamınızın tanıdığı, tanınmış Nəriman Şünas Vəli Məmmədov yardımlıdandır. Vəli Məmmədov mənim mənəvi atam olub da mənada. Mən Nərimanov muzeyinin filialını 40 il rəhbəri olmuşam, təşkil eləmişəm. Onun rəhbərliyi ilə sıfırdan başlanmış, o bu işə mənə köməklik göstərdi. Ta ki, Nərimanovun Tunç abidəsini, Mirəli Mirqasımovun
hazırladığı Tunç abidəsini də məktəbimizin həyətində qoymağıma nail oldu. Yardımlının tanınmış şəhidi, Əkbər müəllimin qardaşının oğlunu haqqında məlumat aldıq və həmin onun qardaşını biz təşkilatımıza üzv kimi qəbul elədik və onu təşkilatın vecihini təqdim elədik. Və mən burada kitabın ilk elə səhifəsindən görürəm ki, Əkbər müəllim Bəy Namusu kitabının ilk səhifəsindən elə ilk şeirini də o qardaşının şəhid oğluna həsr eləyib, icazə versəydiniz mən onu sizə təqdim eləyərdim. Gödək ömür oldu payım, ata, ana, salamat qal. Şəhid oldum, ağlamayın, ata, ana, salamat qal. İki balam sizə pəna, əmim qızı bilsin daha. Mən getmişəm uzaqlara, ata, ana, salamat qal. Dost tanışa salam deyin, daha qara geyinməyin. Bu addımla fəxr eləyin, ata, ana, salamat qal. Özüm seçdim mən bu yolu, bax, olmuşam vətən oğlu. Torpaq ulu, vətən ulu, ata, ana, salamat qal. Qardaş, bacım çox yanmasın, əl qoynunda dolaşmasın. Hamı uca tutsun başın, ata, ana, salamat qal. Füzulidə izim qaldı, qanım axdı, közüm qaldı. Şuşaya da sözüm qaldı, ata, ana, salamat qal. O yerlər bir cənnət məkan, geri aldıq yağlardan. Qonağı ol, etsən imkan, ata, ana, salamat qal. Torpaq ulu, vətən ulu, şəhidlərdir haqqın yolu. Bu amallar qurban gedib, gör nə qədər vətən oğlu, ata, ana, salamat qal. Şəhid İbarət Əskərov Əkbərin 12 oktyabr 20-ci ildə Cəlləbad rayonunun Krivolni kəndində, kəndinin qəbristanlığında dəfn edilmişdir. Ölümündən sonra aşağıdakı medallarla təltif edilmişdir. Vətən uğrunda medalı ilə, İgidliyə görə medalı ilə, Cəsur döyüşçü medalı ilə, Füzulinin azad olunması medalı ilə, Vətən müharibəsi iştirakçı medalı ilə. Allah sənə rəhmət eləsin, şəhidim, medalların mübarək. Xahiş edirəm bir daha əli sükutla şəhidimizi yad eləyək. Allah rəhmət eləsin. İndi mən Əkbər müəllimə, bizim təşkilatın rəhbəri Rasim Məmmədovun yazdığı İlham Əliyev siyasətində İctimai Nəzarət Fəlsəfəsi kitabını hədiyyə edirəm. Allah şəhidlərimizi rəhmət eləsin. Allah sizdən də razı olsun. Çox sağ olun. Mən sözü bizim Əkbər müəllimin qardaşına vermək istəyirəm. Hansı ki, şəhid atasına, Faiq kişiyə sözü verirəm. Bilirsiniz, bəzən insan ovqatı, insan ruhu elə bir həddə çatır ki, orada söz acizliyə edir, sözün qüdrəti çatmır. Çünki torpaq yurt hamımızındır. O yurt üçün fədə olmaq istəyir, ondan yüksək bir yer yoxdur. Allah sizə səbəb versin. Buyurun, qardaşım. Əvvəla hamınızı salamlayıram mən. Mənim üçün burada sizin qarşınızda çıxış eləmək biraz çətindir. Həm də fəxr edir ki, ona görə ki, mənim qardaşımın kitab təqdimatı keçirilir burada. Mən baxıram Azərbaycan xalqına. Sizin də fəxr edirəm ki, siz şəhid valideynlərinə bu qədər dəyər verirsiniz və mən əksisi keçirirəm. Qardaşımın da yan hatırladım da uğurla arzulayın. Sağ ol kardeşim. Allah razı olsun. Çok sağ ol.
Çok sağ olun. Allah bütün şehitlerimizi rahmet eylesin. Sözü Əkbər müəllimin müəllim yoldaşı, qohumu Özbə müəllimə verirəm. Özbə müəllim, buyurun. Əkbər müəllim elə orta məktəbdə oxuyanda ədəbiyyata, incəsənətə marağı çox böyük idi. Və indi kimi yadımdadır bizim məktəbdə o vaxt məktəblərdə belə şey var idi. Satirik jurnallar olurdu, sonra Pioner qəzeti lövhəsi, Komsomol qəzeti lövhəsi olurdu. Onların da həmişə o çıxış edirdi və birdən məktəblərdə dram hazırlayardılar. Həmin dramlarda həmişə bir rolda çıxış edirdi. Yəni o vaxtdan elə gənc yaşlarından mədəniyyətə, incəsənət, ədəbiyyata marağı böyük oldu və sağ olun, çox sağ olun. Siz də bu günləri zəhmət çəkənlərin hamısına təşəkkür edirəm. Əkbər müəllimin qohumu kimi və Əkbər müəllimi, Əkbər Rəvanı mən təbrik edirəm. Yaradıcılığında uğurlar arzulayıram. Mən istəyirəm sözü Gülmaya Peyruz qızı. Həm əvvəlim, həm sonumsan, ey yaradan, böyük Allah. Tək şəriksiz, sirri xuda, ey yaradan, böyük Allah. Qüdrətindən sən aləmi, var elədin ilk adəmi. Altı günə verdin canı, ey yaradan, böyük Allah. Məhəmmədi qulun verdin, ayə ayə Quran verdin, İslam adlı din gətirdin, ey yaradan, böyük Allah. 14 məhsun haqq kimsənə, ilk gətirdin iman sənə, cənnət verdin sən sinə, ey yaradan, böyük Allah. Uzaq etmə rəhmətindən, Məhəmmədin hümmətindən, İmam Əli qeyrətindən, ey yaradan, böyük Allah, ey yaradan, böyük Allah. İnsanlar, dostlar, hatırlamaq vacib. Bizim bir gözəl dostumuz vardı, Məhəbbət Quliyev. Haqq dünyasına bu yaxınlarda qovuşdu, Allah onu rəhmət eləsin. Çox imkanlı adam idi, çox imkan, öz yerində imkanlı adamlar çoxdu Azərbaycan, hamısı xəsis. Bu adam qeyri-adi adam idi. Bu adamın süfrəsi kimi ürəyi açıq idi, ürəyi kimi süfrəsi açıq idi, söz adamı idi, söz adamına dəyər verməyi bacarırdı. Allah onu rəhmət eləsin. Elə insanlarımız azdır, əsas məsələ sözə dəyər verməkdir. Səməd Vurğun yanına gəlir, o dövrlərdə bir müharibə veteranı gəldi ki, şeir yazdı. Deyir, mənə bax, sən vuruş şeiri özümüz yazarıq. Yəni, hər insanın bir işi var. Bəzən görsən ki, pullular da şeir yazmaz, yazınlar. Yenə deyirəm, şeir heç kəsə ziyan gətirməz. Bu gün Əkbər müəllimin kitabının təqdimatıdır. Ona yeni uğurlar arzulayıram. Biraz şeirləri ilə tanış oldum. Bir şeirini oxumaq istəyirəm, ana şeiri batırda. Ana, yaman məni yetim qoydun, çətin anda özün ana. Doydu gözüm bu dünyadan, bitdi bizdə sözün ana. İrimizin mələyiydin, mənə sevinç diləyirdin. Gec gələndə gözləyirdin, oğul yolun, rizin ana. Ruhum göydə yerim qəbir, yerin qəbir, necə edim, bəs mən səbir. Gözüm yolda, özüm yetim, bizimlədir izin, ana. Axı necə dayanım mən, necə yatım oyanım mən. Gəl başına dolanım mən, ola qaşın gözün, ana. Əkbər Rəvan nələr yazdı, azdır anam, sərbin azdır. Qayıtsaydın yorulmazdım, çəkərdim hər nazın, ana. Allah ölən analarımıza rəhmət eləsin, qalanlara səbir versin. Buradan neçə gündür şəhidlərimiz gəlir. Allah onların rəhmət eləsin.
ruhu şad. Kim qəzələ öyrəşdi, ondan qopa bilmir. Sözü gözəl qəzəl xanımız, gözəl şairəmiz Leylam Leylama verirəm. Leyla xanım, buyurun. Əkbər müəllim, bu çətinliklər də müvəffəqiyyətin dəyərini artıran bərbəzəklərdir. Sizə bu yolda yeni-yeni uğurlar arzulayıram və çox şad oldum, tanış oldum sizin yaradıcılığınızla. Elə bil, yer kürəsindən daha ləzzət yox olub. Mikrofon. Qalmayıb dadı bütün, mehri məhəbbət yox olub. O qədər təngə gəlib, hamı kədər möhnətdən, gözləmir kimsə xəbər, çünki bəşarət yox olub. Bütün insanlar olub, yad, uzaq bir-birinə, hərə əndişə içində sənə diqqət yox olub. Bəlkə gəlmiş qəzəbə yer kürəsi bundandır. Nə inayət, nə sədaqət qalıb, iffət yox olub. Tanrımın rəhmi gəlib, məhv elədi tankeri o. Billərin xəstə gözündə bəşəriyyət yox olub. Min fırıldağa əl atmışları, ya Rəb, yox elə. Oldu heyvanlar ədəf, indi də rəhmət yox olub. Mən də Leylam, deyirəm, kaş duyum tezliklə, yer üzündən o cinayət, o fəlakət yox olur. İnşallah. Sağ olun. Yada bəy torbağı Azərbaycan mədəniyyətinə, elminə, saz sənətinə, söz sənətinə böyük xadimlər verir. Hüseyin müəllim, bütün Azərbaycan qəzetinin şöbə müdürüdür, gözəl publisistdir, yazıcıdır. Buyurun, onun bir turna, yaralı turna heykəsini okudum, o vaxtı çox məmnun oldum. Əkbər müəllimi sosial şəbəkədən haradasa 3 ilə yaxındır tanıyıram. Həmişə də izləmişəm. Ancaq mən onu şair kimi tanıyırdım. Ancaq bugün... Həm də Nasir kimi tanıdım. Bəli, həm də Nasir kimi tanıdım. Sizə uğurlar arzulayıram. Bayaqlar dedilər, kitab haqqında heç nə təəssüratım yoxdur. Kitabı oxuyub, mən qəzetdə, mətbuatda öz sözümü deyəcəm. Sizə uğurlar arzulayıram. Yeni-yeni yaradılar, axırıncı yox, axarıncı olsun. Çox sağ olun, Hüseyin müəllim. Təşəkkür edirəm, var olun. Sözü Valdə Vazıma verirəm. Gözəl şairəmizə, buyurun. Gözəl şair qardaşıma can sağlığı arz edirəm. Şairin məktəbi yoxdur, şeirin də bazarı yoxdur. İnsan nə qədər, nə vaxt yazsa, gec deyil. Öyrənmək gec deyil. Hər vaxt insan yaza bilər. Allah Teala yazar insanlardan, şairlərdən təbini, gözəl inayətini əksik eləməsin. Əsas odur ki, şairin təbi olsun. Valim əlim, buyurun, söz sizin. Mən də burada əvvəl məndən əvvəl danışan ağlamızın fikrinə qoşuluram. Əkbər müəllimi təbrik edirəm. Arzu edirik onun gələcək kitabların prezentasiyasında da iştirak edirək təqdimatında. O sonradan gəlmək o başqa enerjidir. Vulkan ki, bu gəlib keçir bəzən çoxların. O yığılır-yığılır, birdən o daha da yatır. Elə belə deyil, heç nə dünyada elə belə baş verir. Hamısı göydən həll olur məsələ. Nə deyim? Ancaq təbrik ki, kitabı oxumadığıma görə, bir dənə o deyə bilər ki, tərtibatı çox gözəldir, xoşuma gəldi. Bu, Maya xanın, başqa burada oxunan şeirlərdən də göründü ki, çox məntiqli bir şairdir. Xüsusən də o ana şeiri mənə çox xoşuma gəldi. Hamısı yaxşıdır, ərəni bir tutur da cəzb eləyir. Ki, yəni, sən gəl də bu məcazi mənada, o dünyada mən sənin hər nazını çəkərəm belə. Yəni, hiss olunur ki, bu yaxşı başlanmışdır. Arzu edirik ki, bu axarıcı olsun. Gün o gün olsun ki, təzə bundan da bir möhtəşəm, gözəl kitabların təqdimatında yenidirəm, iştirak edək. Təbrik edəm, Əkbər müəllim. Allah Teala uğurlarınızı bol eləsin. Yeni-yeni yaradıcı uğurlar arzulayıram. Sağ olun.
Sağ olun. Üzüz Leriş dağları ile yardımlı dağları yanaşır. Vaxtıyla bu Leriş ile yardımlı bir bölgə olurlar. Bizim tərəflərdə də belədir. Sən kim olursansa o. Amma böyükçiliyi bilmədinsə, o bizdə bağışlanmır. Məsələn, mən nə görə bu kitabın dəyərli hesab edirəm, o bəynamış kitabını. Çünki orada doğrudan dəyərli eroba adətləri qalır. Məsələn, ona görə mən öz ağsaqqalım, dağların şair oğlu, Babulla Hüseynzadəni bura dəvət edirəm. Babulla müəllim bizim tanınmış şair Ağacan Həsəninin qardaşıdır. Mən deyirəm, sən o vaxtı şeylə məşğul olsaydın, daha çox sən hamını vurub keçərdin. Buyur, qardaş. Son payədən küləyinə üşüdüm, həsrətini ürəyimlə daşıdım. Babam dağlar ətəyində daş oldum. Yonulmuşam, bərkimişəm, durmuşam dağlar. Sizə qovuşmağa dönmüşəm. Çovğun ola, şaxta ola, qar ola. Dönə bahar, xatirələr, yar ola. Zirvə, gözəllərin, mərd oğlum var ola. Zirvənizə, zirvələrdən enmişəm dağlar. Sizə qovuşmağa dönmüşəm. Ormanlarda at oynadar çapardım. Həsrətimi dağ çayına apardım. Bir zamanlar sevincimi tapardım. Qarşınızda xəyallarla donmuşam dağlar. Sizə qovuşmağa dönmüşam. Bu dağların sehri var, gücü var. Dörd tərəfli qayalarla bürcü var. Aramızda ata oğul borcu var. Babam dağlar göz açandan sanmışam. Dağlar, sizə qovuşmağa dönmüşam. Dağlar, sizə qovuşmağa dönmüşam. Sağ olun. Uğurlar arzulayıram. Uğurlu, davamlı olsun. İnşallah tanıdık. Çok güzel, memnun oldunuz. Teşekkür ederim, sağ olun. Dağlar oğlu böyle de da bu. Hamınız var olun. Müharibə əllərinə və şəhid əllərinə dəstək ictimai birliyinin sədr müavini bizim çox gözəl yurt jurnalında həm də əməkdaşı Nəcibə xanım Şərurluya söz verirəm. Bu gün bizim Əkbər əvanımızın işıqla yığışmışıq. Mən o qədər sevindim ki, bu gün mən söhbət indirələcəm, rahat olacam. Bildiyiniz kimi, mən Azərbaycan üzrə şəhid əllərinə yardım və hüquqların müdafiəsi ictimai birliyinə qadınlaşmasının sədriyəm. Balayar müəllim çox sağ olsun, mənə söz verdiyinə görə, təqdim edildiyinə görə. Deməli, biz bir ildir hər gün ağlayırıq, göz yaşı dökürük və bugün mən elə bildim ki, həqiqətən də bugün sevinəcəm. Təəssüflər olsun ki, bugün də bizim şəhidimizin atası buradadır. Mən onun qarşısında baş əyirəm, ona can sağlığı diləyirəm ki, bizim üçün, bizim dövlətimiz üçün, vətənimiz üçün belə oğullar böyüdüblər. Əşbər əlamınıza da deyirəm ki, uğurları bol olsun. Bir çox dostları Haç xanımın təqdimatında tanımışam. Haç xanım Aygün Hüseyin çoxdan tanıdığım dostlardan biridir. Çox səmimi, mehriban, dostcanlı, bütün ədəbi camiyələrdə iştirak edən və bütün tədbirlərdə həmişə dost sözünə dəyər verən insanlar. Haç xanım, buyur, söz sizin. Biz ədəbiyyat sahəsindəyik. Ona görə bayan mənim həmişə bu sözü vurğuluyor. Birinci hər birinizə xoş gördük. Belə bir gündə, əziz bir gündə, yəni ədəbiyyat sahəsində gələn, doğrudan da öz qələmi ilə öz sözünü demiş bugün dəyərli ziyalılarla redaktor olduğu Balayar Sadıqın imzasını, yəni redaktor. Sizin işinizdə bir araya gəlmişik. Bu kitabın, bu ocağın bugün burada bir ərsiyə gəlməsi. Mən baxdım, vərəqlədim bizim dəyərli Əkbər müəllim sizi. Çox burada şeirlər oxundu, çox sözlər deyildi. Ancaq şeir oxumayacağım, ancaq bir söz deyəcəyəm. Burada dəyişmə də gördüm mən, yəni fərqlilik gördüm. Yəni, mən fərqliyi həmişə sevənəm, həmişə diqqət yetirərəm. Balayar müəllim də bilir. Biz də vaxt elə redaktor, yəni yurt jurnalında Balayar müəllimlə bir araya gəlmişik. Yəni sizdən öncə olmamışlar, yəni Balayar müəllimin yəni bu gözəl yurt jurnalında yəni yaradıcılıq işim də olub.
Ona göre benden sonra belə söyleyeyim, kimlerse yurjurnalında burada çalışanlar varsa onlara da müvəqqətlər arzuluyorum. Doğrudan da yurjurnalı her bir yerde, neyinki benim vaxtım olanda Türk dünyasında, İraqda da yayınlanmıştı. Değerli bir jurnaldır. Yani bu jurnalda şeyleriniz verilmesi məqsədə uygun olardı. Ve burada ben bir değişme gördüm. Çok bir fərqliydi ki, değişmədə bizim Əkbər müəllim suallar verir, ama onu cavablandırır Hacı Ramiz. Mən niyə görə bu değişməni gördüm bəliyəndə? Çünkü burada dini bir, yani ben bir yaxı söylerim, dini bir xanım olduğum ki, kimin imanı necədir deyə bilmərəm, şəxsi işidir. Ancaq mən bir özüm dərk etdiyim bir dini xanım olduğum için gördüm ki, burada suallar, Əkbər müəllim dini suallar verir. Yani burada deyir, hansı candır, torpaq kül olmayacak, hansı mələk gözü qocalmayacak, hansı gülən gözdür ağlamayacak, hansı əldir rəhbər ucalmayacak. Ama ben cavablandırmayacağım, çünkü herinizin gördüm ki burada yani kitablar var, okuyabileceksiniz. Cavablandırdı Hacı Ramiz, yəqin ki burada dini bir insandır ki onu çok güzel burada cavablandırır ve Həzrət Əli Əleyhissalamı Xanım Fatımə Zəhra Salavatullah'a ait de suallar, sağ olsun. Görünür ki, siz özü de din adamısınız, istər Hacı, yani Kərbəla olmağına asıl, biz her biri Müslüman, yani Azərbaycan halkı Şiyədir, en çok da bu gəlin bölgəsi, yani Şiyə torpağındandır. Ve ben gəlim alqışlayam biz bu doğrudan Əkbər müəllimi. Əkbər müəllim, bu axırıncı yol, axırıncı olsun. Sizə müvəqqətlər arzulayıram. Ve eğer orada redaktoru Balayan müəllimin dərsi xətti varsa, mən bilirəm ki, o uğur kazanacak. Ve inanıram ki, mənim kitabım çıxıb. Acaba inanam, belki 4-cü kitabda Balayan müəllimin redaktoru olan bir kitabda da Balayan müəllim olar. Yani sağ olun, mən her birinizde uğurlar arzulayıram. Çok sağ olun. Teşekkür ederim. Dəvətinizə görə də, Balayan müəllim şəxsən dəvətinə görə də minnətdarım. Sağ olun. Sağ olun, teşekkür ederim. Bu məclisdə mənim ustadım, Azərbaycan ədəbiyyatının görkəmli simalarından biri, çağdaş poeziyamızın həqiqətən görkəmli sənətkarı ustadım Ağacalar Həsən iştirak edir. Çox istərdim ki, ustad isti-isti öz xeyir duasını versin bu məclisə və çox sağ olun ki, bu məclisə gəlmişsiniz. Bu bizim üçün böyük bir fəxrdir. Buyurun. Təbii ki, mən müəllifin kitabını hələ oxumamışam. Ancaq mən bilirəm ki, səriştəli bir insan onun redaktoru olursa, Bəyin namusu, adı da ləzzətli deyilsə. Ümumiyyətlə, orada redaktoru eləyibsə, şübhəsiz ki, redaktor işi çox çətin bir işdir bu sənətdə. Çox peşəkarlıq tələb edən bir sənətdir. Və mən Balayar müəllimə inanıram. Eyni zamanda müəllifə, daha doğrusu, uğurlar diliyirəm. Arzu eləyək ki, yeni-yeni kitablar ərsiyə gətirsin. Arzu eləyək ki, bu, mən bilmirəm, başlanğıcdır, ya birinci kitabdır, ya bundan əvvəl də çap olunub. İkinci addımıdır bu sənətdə, bu yolda. Təbii ki, o birinci addımı biraz bağışlamaq olar, hardasa bir səhvlərə görə. Amma ikinci addım gərək elə mühküm olsun ki, yəni o büdrəməzad olmasın. Mən yenə inanıram ki, o olmayacaq. Uğur diliyirəm. Allah eləsin ki, oxuyandan sonra belə bir qucaq, sevincilə hesab edək ki, biz buradan buranı tərk elədik. Çox sağ olun usta, təşəkkür edirəm. Ömrümün Laçın əsəbi, Laçın torbağının şair oğlu. Özü də Laçındır, sözü də Laçındır. Nurəddin Laçınlıya sözü verirəm. Mən birinci bütün kollektivinizi, hamınızı təbrik edirəm. Sizin yanınızda olmağı özümə böyük bir qürur. Fəxrli hesab edirəm. Əkbər müəllim, sizin mən bu kitabın elə adını görəndə o jurnallardan çox okumuşam, böyük örnağım da var, okuyuram da. Yani biz sizin yok, bütün yazı şairələrimizin, mən şairələrimi de okuyuram. Mən özüm teknik üniversitede kutlamışam, mən kitab qəstəsiyim. Mən bu rolda elə olur, maşın sürə-sürə də kitabı qorxamamı okuyuram. Mən de belə bir qəstəri var. Çox sağ olun, kardeş, çox. Mənim bəlkə bir maşın Ukraynada yaşamışam, burada da bir kamaz, bəlkə kitabım qalıqdı. Laçında da qaldı, burada da böyle kitablarım var, mən biraz görür, mənim sonunda. İnşallah gedər. Mən sizə, mənim rəhmətli atamın sözü var idi, həmişə deyərdi ki, həyatda elə bir insan yoxdur ki, onun ürəyində arzusu olmasın. Arzusuz insan kanatsız uşaq bənziyir. Arzu uzaq yaxın olur, arzu arzudan doğur.
Ben size arz ederdim ki, sizin bu kitabınız akıncı yok, akarınca olsun, neçə neçə yüzlerle. Eşitlerim, şairlerimiz var, 300'de çok var, o kadar olsun. Size can sağlığı arzu edirəm, bu şahide göre de heç vaxtı gözyaşı tökmüyün, şahitler ölmüyün. Onların ruhu göylərdədir, onların biz fəxr edirik. Bizim torpaqlarımızın qaytarmağından ötürü bir sizinki yox. Mənim bir dənə şeydə yazmışım. Öz doğma əmimdir, böyük vətən müharibəsində şəhid olubdu. Bizim nəsildə bəlkə yüzlərlə elə şəhidlərimiz olubdu. Bizim bu şəhidlərimiz olmasaydı, heç bizim bu torpağımız da bəlkə bugün olmazdı. Bizim bugün torpağa sahib eləməyimiz, onun bəyi olmağımız elə bizim bu şəhidlərimizin hesabınadır. Sonra eyni zamanda da yenə sizin hamınıza burada oturan bütün kollektivlərə, dərb oturanların hamınıza o səhv eləmirəmsə Sokrat'ın belə bir deyimi var. Deyir, həyatda elə bir insan yoxdur ki, onun ürəyində arzusu olmasın. İnsanlar arzu eləsələr də, o insanlar daimi nəsə axtarışda olurlar ki, xoşbəxt olsunlar. Xoşbəxtlik, Sokrat'ın sözü ilə desək, onu mən arzu elərdim ki, bütün bizim bu kollektivdə heç kim axtarmasın. O elə Allah qalarla xoşbəxtliyi həməşə bizim kollektivin üzərində eləsin, arxasınca eləsin, onlar eləsin. Çox sağ olun. Müəllim mənim, çox sağ olun. Sağ olun, teşəkkür edirəm. Özüm üçün bəlkə bu kitabın çıxmağına heç vaxt tapılmazdım. Sizə böyük minnətlər edirəm. Arzu eləyər ki, bizim bu işimiz davranır olmasın. İnşallah. Sənin də kitabı, ikinci kitabı burada tədbirin keçirəcək. Möhkəm ol. Teşəkkür edirəm. Uğurlar sizə diləyirəm. Çox dəyərli dostlar, çox əziz və hörmətli qələm dostlarımız, ədəbiyyatımıza, mədəniyyətimizə, xalqımıza, dövlətimizə sədaqətli olan insanlar, vətənpərvər insanlar. Bugün zəhmət çəkdik, gəldiyiz. Bizim vətənin çox layiqli canlılarından biri, çox təqvalı insan, mədəni insan, əxlaqlı insan. Belə insanlar azdır, onu sizə deyim. Məsələn, bu Əkbər Əvanı sağ olsun, Püstəxan mən tanışırıq, amma sonra söhbət əsnasında hərəkətdən edirəm ki, bu insan pak insandır, mərd insandır, qeyrətli insandır. Bir damıza təşəkkür edirəm, belə səbrlə, belə sevgilə, məhəbbətlə bu Bəy Namusu kitabının işığında oturdunuz. Sağ olsun, hamınız oxuyarsınız. Onu deyim ki, hər bir kitabda müəyyən qüsurlar da olur, amma əsas məsələn də insanın ədəbində, əxlaqında qüsur olması. Əsas məsələ budur, ədəbiyyatı borcunadır, insanlarda mənəviyyatı zənginləşdirsin. Hamıza o baba bəy kimi dünya görüş arzu edirəm, məhdi arzu edirəm. İncə sözü bizim bugünkü günümüzün səbəbkarı, Bəy Namusu povestinin və şiirlərin müəllifi, bu kitabın müəllifi Əkbər Rəvana verirəm. Əkbər Rəvan, şair, buyur söz sizin. Gələn ayaqlarınız var olsun. Hamıza təşəkkür edirəm ki, siz bizi sahib gəlmişsiniz, sözün işığına görüşmüşsünüz, sözün dəyərinə və sözə qiymət verməyə gəlmişsiniz. Gün o gün olsun, mən də sizin belə şad günlərinizdə şeir, sənət, yığıncaqlarınızda iştirak edeyim, bordunuzdan çıxım. Bunun təşkil olmasında da mən Balayar müəllimə, Püstəxan xanıma öz dəri minnətdarımı bildirirəm ki, bunlar mənim samın ərsə gəlməsində və bu təqdimatın keçirilməsində nə ki var, öz qüvvələrini sərf eləyiblər. Mən bir kənd adamıyam, bir müəlliməm. 78-ci ildə Azərbaycan Pedagoji İnstitutuna qəbul oldum. Müəllim kimi fəaliyyətə ilk əvvəl İncəsənət Üniversitetinin Aktyorluq Fakültəsinə imtihan verdim, qəbul oldum. Lakin orada bir imtihanda ixtisasa uyğun verməlisən ki, ona fərq imtihanı deyirlər. O vaxt indi bilmirəm nə deyirlər. Orada mənə dedilər ki, baba sən ney deyil aktyorluq, gedirsən, işinlə məşğul ol. Onda ayırdım ki, birdi müəllimlərin İnstitutunda üstündə yer qalıb, oraya mən sənəd verə bilirəm. Sənəd verdim. Mən yaradılığa hələ uşaq vaxtı belə dizmaqara eləyirdim. Mən bilmirdim ki, şeir yazacağım, hekayə yazacağım, nə yazacağım.
Bir de görürdüm, bize aparırlar Sovet hökumətinin vaxtıydı, üzüm arası təmizləməyə, nə bilim, ot çalmağa, haraya. 21 kilometr yolu piyada, qoltuğunda kağıt, Özbək müəllim tanıyır. Bal olan vardı, Allah rəhmət eləsin, öldü. Bizdə böyük bir Seyid vardı, Seyid İsmail, onun yerində qalırdı, o da mənlə. Gezirdik, rayonda Yenikəz gəzisinə çıxırdıq. Elə redaktor bizi görən kimi deyirdi, burada nə gəzirsiniz? Tabi əlbizəyin oxumurdu. Ha, mən hardan irəli getməliydim? Kimdi mən irəli qalan? Gəldim minusda. Minusda da başladım. Elə yenə başladım. Tabi ümidin itirmiş adam kimi cızmaqara eləməyə. O vaxt gənc müəllim gəlisi çıxırdı. Bir şeydim, çıxdı orada. Mən yönətlər ki, get müəllim gəlisinə. Gəldim, bu bina mənə doğmadı. Mən bu binaya çox gəlib getmişəm. 79-80-ci illərdə Şahin Səfərov müəllim əsrinin redaktoru idi o vaxt. Hüseyin Baba vardı, müxbirdi, burada jurnalistdi. Sonra mən Allah rəhmət eləsin Topi Müqtəlbovla, Topi Bayramla çox görüşlərim oldu. Məni bir nə bilim, valla arxasız kimi, nəsə kimi gördülər, aldatdılar, hələ biraz qılımıza yedilər, neynədilər, o vaxt getdi. Yeganə Allah rəhmət eləsin Tofiq Bayramı Pioner jurnalında mənim bir şeyimi verdi. Dedi, bala ev yox, bu da təsəllidir. Get sən Allah, işinlə məşğul. Səhv eləməsəm, birinci, ikinci mərtəbədə idi o vaxt burada yanırıyorum. Sonra qayıtdım, il oldu, müəllim işlədim. Vəzifədə bir bəladır keçib yaxamıza, vəzifəyə keçdim ki, hər şey yaddan çıxır. O vaxta qədər bir xeylaq yazım vardı mənim. Elə yazırdım, yığırdım üst-üstə, yaman gündə lazım olar. Məktəb direktoru olana sonra yaradılır yadımdan çıxır. Bu belədir. Ya, arada yox, təhsildən təhsilə yazmaq üçün ki, vay dedən vay, nəyisə unutmuşam. Elə bir qəziyyə gedən namazım qalıb. Başlayırdım yazmağa, sonra baxdım ki, dəqiqə yaş getir. O yaş mənimdir. Mənim karvanım bir də geri qayıtmayacaq, bunu vərəqləməyə. Bunu vərəqləmək lazımdır. Bunu mən özüm üçün də aparmasam gedəndə, kimsinsə qoymalıyam, bir şey qalmalıdır. Mənim üzr istəyirəm, hamızdan 7 övladım var. Allah sağlasın. 7 övladım var, indi bir səhər nətər böyüyüm Allaha. Bəllidir, Allah hamızın balalarını salamat eləsin. İndi hamısı yer verirdir, hamısı mənə dayaldı. Mənim qazancım, büyüncə müəlliməm, onlara yetər döyür. Onlar mənə kömək edir və mən çalışdım ki, bu işdən suyu istifadə edəyib, bu kitablarımı çapilətdirəm. Mən birinci kitabım Ömür Qatarım Gedir kitabıdır. İkincisi də Bəy Namusu. Mən Bəy Namusu povestini 2004-cü ildə yazmışdım. Elə büyüyün əldən düşdü qaldı, sabah əldən düşdü qaldı. 2016-cı ilə qədər mən direktor istədim. Ondan sonra ayıldım ki, bunları bir yerə yığmaq lazımdır. İtib batacaq. Bəlkə də çox itib batıb. Ən nəhayət, bir nəli o kitab ərsiyə gəlir, çıxıb, o kitabın ərsiyə gəlməsində nə ki, zəhməti olanlar var, hamısının qarşısında baş əyirəm, hamısına sağ ol deyirəm. Çox sağ olun, mövzu çoxdur. İndi biz şairlərin dünən deyirdik ki, yaradılıq bəlkə də məhəbbət mövzusu qədər bədəyizə götürəni yoxdur. Amma büyünləri qurban olun şəhidlərimizə. Həm qanları ilə namusumuzu, qeyrətimizi qaytardı. Həm də görün bizə nə qədər mövzu verdi. Allah şəhidlərimizi rəhmət eləsin. Onların valideynlərinə səbir versin. Balaları varsa onları qorusun. Onların qarşısında baş əyirəm. Mən
Bir de şiir okumak istedim. Herhalde sizi yubatmak istemeyeceğim. Dert. Bu hansı kervandır yol gedir gören? Sarvanı başını itirip Allah. Oturup yolun ten ortasında üstünden yükünü aşırıp Allah. İçi dert yüküdü, yolu da yokuş. Bu kervan bu yükü götürebilmir. Dünyada bile diye at çalış, vuruş, dertsiz bir neferi götürebilir. Bizden kaba gelir derdin kervanı. İlanlar dayanıp yolumuz üstte. Yoktur bu dünyanın valla sahmanı. Başımız eğilir, kolumuz üstte. Bir daha size minnettarım. Sağ olun, ben meclisim sesim gelmişim. Tam da minnettarım. Sağ olun, var olun.